Amerika Birleşmiş Ştatları rəsmiləri erməniləri cırtdanın ağlında olduğu kimi işıq gələn tərəfə deyil, itürən tərəfə göndərirlər ki, seçki öncəsi onlardan yaxalarını qutara bilsinlər. ADR Hərəkatının rəhbəri Quba Dibadoğlunun Cenevrədəki danışıqlara həsr olma şərhini kiçik redaktələrlə təqdim edirik. Quba Dibadoğlu mövzuya ermənilərin Bərdə və Tərtərə attığı çoxluqlu döyüş bombalarına dünyanın verdiyi reaksiyayla başlayıb. Stat. Bunlar istifadəsi qadağan olunan silahlar siyasındadır. Dünyanın 123 ölkəsi bu konvensiyaya üzv olub və imza atıb. Odur ki, Human Rights Watch və Amnesty International beynəlxalq təşkilatları ermənilərin Bərdəyə çoxluqlu döyüş sursatı ilə atəş açmasını və dinc əhalinin ölümünü pisləyən bəyanatlarla çıxış edib. Bu bəyanatlar həm yaxşıdır, həm də lazımlıdır. Gələcəkdə Ermənistana qarşı qaldıracağımız beynəlxalq məhkəmə iddialarında bunlar bizim mövqeyimizi möhkəmləndirəcək. İkincisi, məlumunuz olsun ki, dünən Cenevrədə Minsk qrupunun həmsədirlərinin təşəbbüsü ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşündə reqlamentləşdirilə bilən siyasi qərarlar qəbul edilməyib. Tərəflər 6 saatlıq görüşdən ölçülə bilən yalnız bir qərarla, cəsədlərin və əsirlərin mübadiləsini nəzərdə tutan humanitar texniki razılaşma ilə çıxıblar. Bu da indiki situasiyada bizim maraqlarımıza xidmət edir. Onsuz da biz əsirləri və cəsədləri hətta bir tərəfli qaydada ermənilərə təhvil verirdik. Bundan sonra onları Beynəlxalq Qızıl Xaç Cəmiyyəti vasitəsilə dəyişdirmək imkanı yaranır. Hesab edirəm ki, bu Dilqəm Əskərov və Şahbaz Quliyevin vətənə gətirilməsi üçün yaxşı imkandır. Üçüncüsü, dünən Amerika Birləşmiş Ştatları Prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri Robert O'Berry'nin Skandinaviya ölkələrinin sülh məramlılarının Dağlıq Qarabağa göndərilməsi üzərində işlənməsi barədə açıqlamasından narahat qalmayın. Bu uzun söhbətdir. Bununla bağlı nə siyasi, nə də texniki şərtlər razılaşdırılmayıb. Bilin ki, BMT-nin qərarı, tərəflərin razılığı olmadan Dağlıq Qarabağa sülh məramlılar gələ bilməz. Amerikanlıların seçki öncəsi belə açıqlaması bir tərəfdən ermənilərin könlünü almağa, digər tərəfdən də Rus sülh məramlılarının bölgəyə gətirilməsinə qarşı arqument qoymağa daha çox bənziyir. Hesab edirəm ki, Amerika Birləşmiş Ştatları rəsmiləri bununla erməniləri cırtdanın nağılında olduğu kimi işıq gələn tərəfə deyil, itürən tərəfə göndərirlər ki, seçki öncəsi onlardan yaxalarını qutara bilsinlər. Odur ki, yenə də diqqət cəbhədə olmalıdır. Ordumuzun döyüşdə qazandığı qələbələrin sayı artmalı və miqyası böyüməlidir. Hazırda həlli vacib olan ən ümdə vəzifə mümkün qədər tez bir zamanda minimum itki və maksimum nəticə ilə döyüş mövqeylərini gücləndirməkdir. Belə strategiyanı seçib hərəkət edən xilaskar Azərbaycan ordusunun Şuşa qalasını fəth etməsi, Laçın dəhlizinə nəzarətə nail olması yaxın zamanın məsələsidir. Nəzərə alsaq ki, qələbənin böyüyü və kiçiyi olmur və hər kiçik qələbənin ardından böyük qələbə gəlir. Müzəffər ordumuzun möhtəşəm qələbəsinə çox az qalıb. Ona görə də darıxmayın, səbirlə ordumuzun Şuşaya və Xankəndinə planlaşdırılan zəfər yürüşünü gözləyin deyə Quba Dibadoğlu bildirir.